bir mənalı jurnalist fəaliyyətindən bağlıdır mənim məhkəmə zallarına süründürməçiliyim. Çünki Azərbaycanda azad sözü deyən mətbuatın nümayəndələrinə, rəhbərlərinə qarşı çox kəskin şəkildə mübarizə aparılır. Dekabr 24-də Nəsim rayon məhkəməsinin Kanal 13-ün rəhbəri Əziz Orucovun jurnalistika fəaliyyəti ilə bağlı 3 il müddətinə təyin etdiyi şərti məhkumluğun aradan qaldırılması üçün müraciət etdiyi apellyasiya məhkəməsi Mirzağa Abbasovun hakimliyi ilə baş tutub. Əziz Orucov keçirilən məhkəmə prosesindən sonra jurnalistlərə verdiyi açıqlamasında bildirib ki, bu ilkin baxış sırası idi və növbəti məhkəmə prosesi yanvar ayının 7-si saat 10:30-a təxirə salınıb. Nəsim rayon məhkəməsində məhkəmənin vermiş olduğu qərardan apellyasiya şikayəti vermişdik biz. Şikayətin məğzi bundan ibarət idi ki, şərti məhkumluğun aradan qaldırılması. Çünki 3 il müddətinə verilmiş olan şərti məhkumluq yarı müddət keçdikdən daha sonra mənim konstitusion hüququm yaranır ki, bununla bağlı məhkəməyə müraciət edəyəm. Məhkəməyə müraciət eləsək də bununla bağlı, amma Nəsim rayon məhkəməsi bizim bu iddiamızı təmin eləməmişdi. Biz bununla bağlı apellyasiya məhkəməsinə müraciət eləmişik. Mirzəli Abbasovun hakimliyi ilə keçdi prosesimiz. Yanvar ayının 7-sində baxış iclasına götürülübdü. Məhkəmə prosesi davam edəcək. İlkin baxış iclası keçirildi bu gün. Əziz Orucov əlavə edib ki, məhkəmədə ədalətli hökm gözləmir. Onun sözlərinə görə şərti məhkumluq müddətində qanunvericilikdə nəzərdə tutulmuş hər hansı müddəa və tələbə zidd olan heç bir fəaliyyət olmayıb. Heç bir pozuntuya yol vermədiyi halda isə məhkəmə onun islah olunmadığını iddia edə bilməz. Mən indiyənə qədər Azərbaycan məhkəmələrinin ədalətli hökm verdiyinə tam rast gəlmədim. Yenə də mən məhkəmədən ədalətli hökm gözləmirəm. Mən hər hansısa bir qayda pozuntusuna, qanunvericilikdə nəzərdə tutulmuş olan hər hansı bir müddəanın, tələbin pozuntusundan bağlı heç bir hərəkətim olmayıb. Nəinki bu müddət ərzində, ümumiyyətlə mənim həyat tərzimdə qaydaları pozmaq deyə bir anlayış yoxdur. Burada ictimai həyatda olduğum mövqeyimdən asılı olmayaraq, hər hansısa bir formada pozuntuya yol verməmişəmsə, necə mənim islah olunmadığımı iddia edə bilərlər? Əziz Orucov əlavə olaraq bildirib ki, haqqında tərbiyələnməyib ifadəsini işlədə Malışov soyadlı dövlət ittihamçısı kimi şəxslər təhqir ifadələrini məhkəmə salonlarına daşıyırlar və onlar dövlətə, dövlətçiliyə qarşı olan insanlardır. Mənə dövlət ittihamçısı, Malışov ləqəbli dövlət ittihamçısı tərbiyələnməyib ifadəsini deyir. O insanlar təhqir formasına gətirib çıxardaraq, məhkəmə salonlarına daşıyırlar təhqir ifadələrini və özləri dövlətə, dövlətçiliyə qarşı olan insanlardırlar. Bunun başqa heç bir adı yoxdur. Jurnalist məhkəmələrdə süründürməçiliklə üzləşdiyinin jurnalistika fəaliyyəti ilə bağlı olduğunu və Azərbaycanda azad media rəhbərlərinə və əməkdaşlarına qarşı ciddi mübarizə aparıldığını bildirib. Özünün həbs həyatını və şərti məhkumluğunu bunun bariz nümunəsi adlandırıb. Bir mənalı jurnalist fəaliyyətindən bağlıdır mənim məhkəmə zallarına süründürməçiliyim. Çünki Azərbaycanda azad sözü deyən mətbuatın nümayəndələrinə, rəhbərlərinə qarşı çox kəskin şəkildə mübarizə aparılır, onların bütün prosesin hamısında əzilməsi baş verir. İndi də onun bariz nümunələrindən birini siz görürsünüz. Mən sizin gözünüzün qarşısındayım. Türmə həyatı, şərti məhkumluq, bunun hamısı jurnalist fəaliyyətindən bağlıdır. Azərbaycanda jurnalistlərə qarşı çox kəskin şəkildə, çox aqressiv münasibət göstərilir. Onların həbs olunmasından tutmuş, bütün proseslərin hamısında incidilməsinə qədər bundan yanadır.